Biz Qərbi Azərbaycan cəması Azərbaycana qarşı 30 ildən artıqdır ki, səlib yürüşünə çıxmış Avropa Parlamentinin oktyabrın 5-də qəbul etdiyi növbəti Azərbaycanofob qətnaməsini sərt şəkildə qınayırıq. Xatırladıq ki, hələ 1988-ci ildə Ermənistanın Azərbaycanlıları kütləvi şəkildə qovduğu vaxt Avropa Parlamenti Sovet Ermənistanda vəziyyət adlı qətnamə qəbul edərək Ermənistanın ərazi iddialarına və bu ölkədə Azərbaycanlılara qarşı törədilən insanlıq əleyhinə cinayətlərə dəstək ifadə etmişdi. Avropa Parlamenti sonuncu qətnaməsində Azərbaycanın qarşı etnik və dini əsasda ayrı seçkiliyini davam etdirərək Azərbaycanın daxili işlərinə qarışmış, onun ərazi bütövlüyünə və suverenliyinə qəsd edən yanaşma sərgiləmişdir. Azərbaycan hökumətinin Qarabağın erməni sakinlərinin reintegrasiyası sayəsində tədbirlərini görməzdən gələn və onların bir qisminin Ermənistana getməsini etnik təmizləmə kimi qiymətləndirən 200-lü parlamentarilər nədənsə 1 milyonun artıq Azərbaycanlının etnik təmizləməyə məruz qalmasını görmək istəmirlər. Bütün bunlar bir daha sübut edir ki, Avropa Parlamenti üçün əsas məsələ insan hüquqları, beynəlxalq hüquq və Ermənistan ilə Azərbaycan arasında sülh deyil, öz mənfur niyyətləri naminə bölgədə gərginliyi saxlamaq və onu daha da dərinləşdirməkdir.